Vətən müharibəsi şəhidi Cavid Manafovun xatirəsi əbədiləşdirildi. Qəhrəmanımızın yaşadığı evin qarşısında onun şərəfinə ucaldılan büstün açılış mərasimi keçirildi. Açılış mərasimində şəhidimizin ailə üzvləri və yaxınları, icra hakimiyyəti nümayəndələri, təhsil aldığı ali məktəbin müəllim heyəti və ziyalılar iştirak etdi. Çıxış edənlər Cavid Manafovun şərəfli ömür və döyüş yolundan bəhs etdilər. Şəhidin anası Natavan xanım vətənə qəhrəman oğul böyütdüyü üçün fəxr etdiyini bildirdi. Bir qəhrəman böyütmüşəm evimdə. Həqiqətən Cavid istər körpəlikdən, istər bağça dövründən, istər liseydə oxuduğu vaxtdan, istər Bakı Dövlət Universitetində oxuduğu müddətdə mən həmişə ondan qürur duymuşam. Cavid səfərbərlikdən 2 ay yarımın əsgəri idi, çağırışa çağırılmışdı hərbi xidmətə. O 2 ay yarımın içində Cavid özü öz hörmətini qazanmışdı. Hətta onun hesablamaları var idi. Qrad 21-ci Cavid koordinatoru olmuşdu. Cavid, onun komandiri onun haqqında o qədər gözəl sözlər dedi ki, Cavid dedi, bizdə kompüterdir. Kompüterdir, deyir Cavid bizdə ki, o elə deyir, düzgün hesablamalar edir ki, düşmənimizin bütün mövqələrini darmadağın eləyirdi. Dedi, ana, sənə təşəkkür edirəm ki, sən belə gözəl oğul böyütmüsən. Ümumiyyətlə, şəhidlər haqqında danışanda, hər biri haqqında danışanda, mən elə bilirəm ki, elə Cavid haqqında danışılır. O qədər bu şəhidlərimizin xarakterləri, o qədər bir-birinə uyğun, o qədər uyarlıdır ki, insan məhdəl qalır ki, yəni bu insanlar necə də seçilmişdilər. Manafov Cavid həqiqi hərbi xidmətə yollanmışdı. Həqiqi hərbi xidmətdə göstərdiyi şücaətlərə görə onu Qratın koordinatoru vəzifəsinə layiq bilmişdilər. Qeyd edək ki, Cavid Manafov 4 fevral 1999-cu ildə Bakı şəhəri Nizami rayonunda anadan olub. İlk təhsilini Heydər Əliyev adına liseydə alıb və ali təhsilini Bakı Dövlət Universitetinin psixologiya fakültəsində bitirib. Universiteti bitirdikdən sonra 8 iyul 2020-ci ildə hərbi xidmətə yollanıb. Müharibə başladığı gündən Füzuli, Cəbrayıl, Zəngilan və Qubadlı istiqamətində gedən döyüşlərdə iştirak edib. 31 oktyabr 2020-ci il tarixində döyüş yoldaşlarını xilas edərkən ağır yaralanıb. Xəstəxanaya yerləşdirilən qəhrəmanımızı xilas etmək mümkün olmayıb. O, 7 noyabr 2020-ci il tarixində şəhid olub. Ölümündən sonra qəhrəmanımız vətən uğrunda, Füzulinin azad olunmasına görə, döyüşdə fərqlənməyə görə və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunub.